əhalinə olan həyat yoldaşını öldürməkdə təqsirləndirilən Anar Həşimovun cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Cinayət işi üzrə materiallar baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İş hakim Azad Məcidovun sədrliyi ilə araşdırılacaq. Qeyd edək ki, hadisə keçən il oktyabrın 16-sında baş verib. 1984-cü il təvəllüdlü Anar Həşimovun Nizami rayonu Şərifli küçəsində birgə yaşadıkları mənzildə ailə münaqişəsi zəminində aralarında yaranmış mübahisə zamanı həyat yoldaşı Yaqut Həşimov bıçaq xəsarətləri yetirməklə qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Nizami rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Yaqut Həşimova müğənni olub, Yaqut Nəriman kimi tanınıb.